Duyulsunlar valideynler gelse. Yavaş yavaş kulağın açılışını edeyim. Sağ olun. Hürmetli tədbir iştirakçıları, her birinizi milletvekilimiz Azim Ağayev adına salamlayıram. Bugün Səddam kardeşimizin mövlüt günüdür. Bu münasibetle ben şehidimizin valideynlerine səbir diliyorum. Allah'tan bütün şehitlerimizə rəhmət diliyək. Ruhları şad olsun. Həqiqətən də çox acıdır ki, biz bu şəhidimizin mövlüt gününü qeyd eləməyə toplaşmışıq. Könül istəyərdi ki, biz şəhidimizin xeyir işinə toplaşaq, şəhidlərimiz olmasın. Amma mənfur düşmənlərimiz əsrlər boyu bizlərə bu imkanı imkan verməyib ki, biz rahat şəkildə yaşayaq. Nə qədər əsrlər boyu şəhidlərimiz var, hər birinin ruhu qarşısında baş əyirik. Onlar bu torpaq, bu vətən üçün canlarını qoyublar ki, biz də bu günləri rahat şəkildə yaşayaq, övladlarımızı böyüdək və gələcək nəsillər davam eləsin. Hər bir şəhidimiz bizim bugünkü nəsil üçün də, gələcək nəsil üçün də bir örnəkdir. Biz onların miras qoyub getdikləri bu qeyrəti, namusu yaşatmaq borcundayıq. Hər birimiz bu şəhidimizin hər bir şəhidimizin qəhrəmanlığı barəsində döyüş yolu haqqında öz övladlarımıza, öz gələcək nəsillərimizə onların o qəhrəmanlıqlarını, sücayətlərini örnək olaraq göstərməliyik. Allahdan bir daha bütün şəhidlərimizə rəhmət diləyirəm. Bütün şəhid valideynlərinin qarşısında baş əyirəm. Allahdan səbr diləyirəm hər birinizə. Allah rəhmət eləsin. Thank you.